Ağız! Ağız! Уже поздно. Смотри, где солнце. Собирайтесь. Hoş gördük kardeş. Sabahın hayır. Sen de Loge'den gittin ha. Bak Allah'ım da olsun. Eşi Allah'ım disme sürget. Дура бестолковая. Когда кайфовать бросишь, а? Нашла бы себе хорошего парня, замуж вышла. Построила бы себе дом. Нарожала бы детей. Нафиг мне муж. Он что, мне платье березки будет покупать? Или каждый день в ресторан водить? Или каждый вечер под подушку 100 рублей класть? Халава гурманом. Бести, бести, тлоя на пьянске. İndi ne oldu? Gece gözün ayağımın altını görmürdü. Heç halı zat saymırdım. İçe bilmirsen, ha bu zehirmarı içme de. Hadi, hadi pomun işin o çuka kimsi de zeyliyorsa, ha? Neyim? Ölürüm onun için, люблю ее, женюсь на ней. Да что ты фигню порешь? Gel. Hangi verme? Yılışın gelek. Ну что, девочки? Пошли. Ну оставь пиво, Фика, ты же нас угробишь. Ну что, не соображаешь, что ли? Пока. Ну что, как пьяный лежит. Ой, устала немного. Девочки, быстренько, быстренько. Оп. Руку. Ах, лагу банул. Bak, benim dermanı pivedi. Tez ele işe telesinem. Pay at onunla. Bu var havurdan sonra gelip işleyeceksen. Ağa, ben işlemesem... ...sen kimi kabırgaları kim saklayar? Arvadın pulunu verdin. Ne bu? Gel. Niye koruyup kalmışsan ha? İndi gittiler, görmürsen yani bunları sen ha? Neyi? Aga neyse yani neyi, bizde daha gayret zat kalmadı ala, bütün kent bundan danışır. Biz yani bel ölüyük ki gözümüzün kabağında. Külü kendin başına ki onun kriyeti sen çekilsen. Aa, o boyda denizde bir tane balık koymamışsan, hamsını satmışsan buradan. İndi durun benimle burada arvat sohbet edeyim sen. Gel buradan. Bir tane meğe görmüşsen, balık gel, satan. Gel. Buna bak. Sen öyle bastırırım seni ki, ağlın gelir başıma. Salam, meleki. Aleyküm.
Ha, gelmişsin. Hasan'dı, gel, gel gidek. Kanın karadı, ne olur? Koyurlar ki dolana. Kim? Eşi kim olacak? Senin koğuşun İsrafil. Yine ne çerenliyirdi? Bu gece konağım var idi. Hele ondan danışırdı. Deyir ki, ben bizde gayret koymayayım. Bu Zübeyde Hanım. İsrafil? Ben... İsrafil gayretten danışırdı. Hele ki lan. Sen öl, cemaat laf çorlanırdı. İt kimi birbirine ayağını gemirirler. Fikir verme. Ha, şey olmur da. Bana bak. Yine de yığışmışsınız buna. Lazım olan da bir yüzde tapma olmur. Sen, akşam bir de yersen bana. Eşittin? Baş üstüne. Neyine mi sen yeler? Peşine neyineceğim? Eşi yakın hakkını çattırmam sende. Beşir! Ay Beşir! Musa! Nuruş, dersin hiç gitmemişsin. Avgust'ta ders olur. Ha. Dedim daha bir günleri gelmezsen. Yubandım da biraz. Tut görüm. Öz aramızda günden güzelleşir sana. Atla çede. Pazara. Vay sabahın hayır naçelik. Akıbetin hayır peşti artık. Gördün de ne oldu? Neyi? Arağı diyorum de. Şimdi bu yazık turistler niye neyciler? Neyi? Allahu Ekber. Arağı diyorum de. Gör buna hayda. Evveller adam başına ikisine icazı verirdi. İkisi için de felbeti aparardılar. Değişen üst başa ne bileyim hem kırda değişerdi. Değişmeyen de sadık kuluna, arva dusağa, kohum ağrabiye, suvenirden zaten alırdı. Şimdi bu yazık turist değilsin. Eşim bunun verdiği pula, hiç doyunca pibe de içmek olmaz. Sen turistin derdini çekme, öz derdini çek. Mene ne var ya? Ne çet ol yüzümün var, he? Çekeceğim çakırdan, ceceden. Hiç mağazaya ayağım da değmeyecek. Ay sen öyle sen, bir çoğu kalmıştı. Beni bu yaşımda dama bastırmak istiyorsan, çok sağ ol. Öyle kim diyor sen dama basan? Ama hak huzur üstüne geleceğim de, senin de, naçerliğin de. He, Beşi, giz giz danışma. Bu hına, o hınadan değil he. Sigaret arar, sürge zembil arar. Samagon arar. Sefer. Buna bak Beşi, bas sen hele sen, hele şeyle sön. Seni de basacaklar, beni de. Üstleri naçelnikine, başın için. Allah seni bizim üstümüzden esir gelemesin. Amin. Gel gidiyoruz. Sen de bir ferri kişi olsaydın, alemin artanından yapışmazdın. Allah önüne Meryem Winston getirmişti. Hala neyse değil. Yetti bana. Yetti mi o? Hala gelmiyorum hala. Çeker sözüne, inan kurban kesene, bir cükkana gözüne. Dereler dağlar aşağı, gel yeniden doğuşa. Huzur çekti bu ayrılık, yüzük sense barışa. Dereler dağlar aşağı, gel yeniden doğuşa. Akkuda, Akkuda. İstanbul'a, Pritela. Aha, çıra. Ya toz. Da? Da, ya Pritela ve tutunur. Только я на веники прилетела. Я же баба Яга, а он? А он домовой. Ну, понятно. А сколько ваш веник стоит? Ах, дорогая, это не веник, это произведение искусства. Идем. Почем черешня? 4 марок. Совсем обалдели. Ага, бу сюпюрге дейли, гюл дестесиди. Буларын дюзелденеце, менімки мене гелип, Аллах хаккы. Аааа. Allah'a gör necə and içir. Bəyəm, bunları sən düzəldirsən. Beşik kişi düzəltmir bunları. Güya sənin dolanışığı bundan çıxır. Tanımıram səni bəyəm. Sən adam arasında çıxmaq üçün bazara gəlirsən. Az, bilirsən nə var. Alırsan al, 3 manat. Almırsan, xoş gəldin, gedə bilərsən. Mən düzəldirəm, ya Beşir kişi, sənə nə borc? Allah'a niyə and içirsən? Belə and içərəm, o yana da keçərəm, yeri gedişinə.
Sen Allah! Peri! Ne danışırsan, vay vay! Lan bu ne izin demir? Ay Allah, usta, sen de gündürsün! Gidiyorum hocam. Ben geldim. Sen Allah bir süpürge yapar. Ada это не веника, это произведение искусства. Национальный сувенир. Вот, посмотри. Нет, от дурного глаза. Не, не, не это. Это. Не надо, спасибо, не надо. Не покупаешь? Дженема покупай. Ничего тебе не поможет. Таких штанах тебе все равно сглазят. На лазом бы. Бабуля, посмотри, как красиво. Ağız Zübeyde, bu dürdene nöş gelip çıkmır, harda kaldı bu? Nöş çıkmır, yəqin kişinin hoşuna gelip körpə, yanında saxlayacaq. Körovu baxdın olsun buna deyiblərə, Axçıcan. Bana bax, Adelina, belki bir beləsində sənə tapım, ha? Ne vaxta kimi sıvay gezeceksen? Malçı ya bes! Sen bana deyirsen malçı, sen özle, sen cigarını çıkartarım. Borcum zadın var sana, onun bir çıkartarım, ona bak. Sen şu kişinin namusunu neşt oluyorsun. Namus? Namuslu adamlar davadadılar, yoksa bunun kimi? Kişin yeri yaracağını veredi berem doktor. Geldi, çıktı. Haydir dana, maladies, zavut danım. Yeni beni tanımadın. Dur dana. Hemen davakardır dana. Yadıma düştüm. He. Yadıma düştü. Davakar. Ben bunu bulmadık hep bakayım. Oy, oy, oy. Oy. Пойдем домой, Инара, kızım. Ложи на место, это все тетя. Вот, оставь. Вот так, вот, пойдем домой. Kızın de. Nevem de. Belki sana bir kömeğim deydi. Yok eşi, hiç neye ihtiyacım yoktu. Bunları da öyle adam arasına çıkmak için. Allah sebebe lanet eylesin. Hara gidim, savadım yok, senetim yok. Yine Roza'nın yanında olursan? Yok eşi, Roza haçan da ölüp, burada atamın bir uçuk takması vardı. Onun yerinde bir ev dikmişem. Hamaşasına iki göz istiyor. Senle ne olacak buralarda? Kızım buradadır, bağda. Başlı. Sağ ol. Ağa sen gel lan. Kaynatmam sen. Çay getireyim. He? Ha. Diyorum çay getireyim. Thank you.
Zübeyde Hanım, bu benim, bu Durdan Hanım. Ağız çok sayma, azalar. İyi, müşat eleme, burada ne var ki azalsın de? Bu benim, bu Zübeyde Hanım, bu Durdan Hanım. Bu benim, bu Durdan Hanım, bu da Zübeyde Hanım. Bu benim, bu da... Anam göçek, nenemin kızıllarını torksundu kulağına vermeseydi, indi ben bugüne kalmazdım. Allah götürseyi, sonra söz söhbət olar. Bəs sen Allah. Yaxşı deyimlə, gezeyen gezə bilməz, gezməsə düzə bilməz. Canı yanmış. Alın, matağı, bu da sənin zarfıladın. Öz aramızdır. Dayda yaman hoşuna gəlmişsən, ha? Bu nədir? Ahçı, qabılı zatda oturmuzdan yoruğam döşəkdə. Ağaz işin olmasın! Nədir? Deyəsən, açın oysa, mən xoşuma gəlmir, hə? Xoşuma gəlmir, sən də başqaları kimi ged, acından köpük qus. Acından ölmək yaxşıdır. Yoxsa qəhbəli eləmək. Kəsəs, vağız! Biz benim qəhbə sadıq. Ayıbdır, sənin üçün abırlı danış, sən qız uşağısan. Sənə elə sözlər danışmaq yaraşmaz qadası. Kız uşağı idim. Ne oldu? Apardı zeller zaranı. Ah, çiğ, fikir eleme. Biz de uşağı olmuşuz. Bizim de başımıza gelip, ele biz de başlanmışız. Yavaş yavaş. Pus sen yüzüne. Çıkma özden ağız, özünü yıştır. Atam davadan qayıdanda nə üzlə çıxacam qabağa? Hələ gör bir sənin atan sağ salamat qayıdıb gələcək. Dilin qurusun, Rol. Nədir deyin? Acayam. Nədir deyin? Az bəstirin. Az bəstirin, biyabır olduq. Bəstirin, biyabır olduq qonşuların yanında. Ah!
gece dün gece bir düştüm. Dünya bu ne kurtarmaz. Kederdi, kederdi içti. Rafik. He. Pulun var. Ne pul? Pul da. He, pul biraz var, var. Var. Getir onu. Oda at. Ne yiyeyim? Oda at yansın. Ağız piyansa ne sen pulu odan öş atıram. Seheri, seheri hanım. Ömrüm benim sahilsiz gecelerdi. Kalbim benim adamsız köçelerdi. İnsan ömrü sayılan güzellikler. Yazık canım, gönlümden geçenlerdi. Gideyim Hagim, görürler bizi. Bilirsen, bugün Vayinkom çağırmıştı beni. Yok ha. Ne dedi? Hiç, diye Pribaltika'ya göndereceğim beni. İki. Nisa. Gideyim Hagim. Beş dakikada diyeyim de hemen. Gözleyeceğim de sen. Ay, Sevgi Bey'de. Ay, maşallah. Adı beş. Be, be, be. Nedir balam? Yoksa gözünüzde şeytan göründü? Nöşün? Bəri bax, kızım, indi ki belə qorxursan, nöş düz yolun evinizə getmirsən, hə? Nöşüm? Düz adamsa, sənin burada nə işin var? Adı? Qara məni basınca, mən qaranı basım, hə? Nə olar, cəmaat durur, biz dururuq. Baxarıq görək, mən düz adamam ya siz? Köhnə məscidin yanında. Əri ağacının altında, Ağa Gül bəylə nisə? Qorman oğlum, Zibeydə. Zibeydə xala. Heç kimə demək, heç kimə qələt eləmişik Zibeydə xala. Gördün adə? O mənə xala dedi. Yanındakını başa sal, qızım. Adam xalı ilə necə danışar? Yoxsa başlayıb ki, əyri adam, doğru adam. Öldürürəm səni. Kimi adə? Ay, sən öləsən. Baxarıq, kim kim öldürər. Səni bütün aləmdə biyabır eləyərəm, ha. Deyəsən, sən məni yaxşı tanımırsan, ha.
Ne olub ayol? Qanın yaman qaradır. Yəqin acmışsan. Səhərdən heç bir şey yeməmişsən. Bu saat, bu saat sənin üçün yemək gətirim. Kimdi? Kimdi orada? Mənəm. Sən kimsən? Allahın bacısı oğlusan, əstağfurullah. Adın yoxdur bəyəm, abala. Adı budur də. Mənəm, Ağagül. Nə var, nə olub? Gecənin bu vaxtı... Mən yaduva düşdüm. İşim var səninlə. Hə, öldürmək istəyirsən məni. Nə işin ola bilər mənlə? Sən kim, mən kim? Bizim sənlə nə işimiz ola bilər axı? Zibeydə, qulaq as. Bayaq gördüyüb heç kimə demə də. Özüm üçün qorxmuram, Nisə üçün. Mən onsuz da çıxıb gedirəm əskər. Özdə, bizimki hələ belə deyil, Nə çünki, evlənəcəyik biz. Qeydib gələndən sonra alacaqım onu. Allah mübarək eləsin. Deməli, Firuzənin qızını almaq istəyirsən? Nə deyirəm ki? Oğullu uşaqlı olasız. Onsuz da, əvvəl-axır, bir qız bir oğlanındır. Bizi də toya çağırarsan. Xələtiniz də mənim boynuma. Çağırmasan da neynək, canın sağ olsun. Nə deyirəm ki, Allah sizi xoşbəxt eləsin. O ki qaldı mazaqlaşmağınıza, onun mənə nə dəxili var? Nəyimə gərək? Mən milisənir səfər deyiləm ki. Mənə nə var? Kim kimi qucaqlayır? Köhnə məscidin yanına aparır. Əri ağacının altında nə bilim neynir? Nəyimə lazım? Nəyimə lazım cəmatın işinə baş qoşum axı? Odur, o pəncərəni görürsən, 50 ildir bu həyətə baxırlar. Kimlə otururam, kimlə dururam. Amma ömrümdə bircə dəfə də halımı soruşmayıblar, maraqlanmayıblar. Ay Zibeydə,
Belki bir şey lazımdı. Təksən, sonsuzsan. Ölmüsən, qalmısan. Nə o vaxt, nə də indi. Bir dəfə də soruşmayıblar. Birinci dəfə idi. Nə? Qardaşın baladadaşın canı işi. Nə birinci dəfə idi, hə? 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 Bu da, hə? Hə, öpüş. Hə? Birinci dəfə idi, öpüşürdü. O nədir? Bu, heç, toyuldu. Sən üçün gətirmişəm. Nə zəhmət çəkmişsən. Vay, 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 vay! Yavaş, yavaş, yavaş! Gör nə yaman həyatsızlıq salıb. Xəcalət verirsən, ağa gül. Mən gedim dayı. Aa, nə tez? Gedim. Hara tələsirsən, əyləş bir öz söhbət eləyək də. Yox, işim var. Əskərəyə nə vaxt gedirsən? Sentyabrda. Hə, bəs hara düşmüsəm, bilmirsən? Yox, bilmirəm, hələ qəti bir söz demirlər. Soruşunu öyrənin də. Deyirlər güya Pribaltikadır. Yox ha! Hə. Görü, nə yaxşı! Adı, orada... Qiyamət yerlər var, Mən oraları gəzəndə... Sən hələ dünyaya gəlməmişdin. Bizim tərəflərdə Meybilzad yox idi. Nişanlı qızlara, təzə evi köçənlərə rijiski meybil gətirərdim. Yaxşı da pul çıxardı. Hə, ağa gül, oralar gözəldir. Toyunda bax, bizi yaddan çıxarma ya. Ayıb şeydi ki. Annəyə sənəyə, etməyəm güləməyəm, etsəyəm düşərəm, dildəyən diləməyəm. Etsəyəm düşərəm, dildəyən diləməyəm. Sən bin yer gəl bizə, doğraya qüzüzə, heç göyür dəyərə, bircə etləmə. Ana, yavaş. Stəkanı ver, görüm. Heç göyür dəyərə, bircə etləmə. Zübeydən sağlığına. Sağ ol, Zübeydən. Nə qədər mənim canım sağdır, ye iç, kef elə. Səni gəzdirəcəyəm bütün dünyanı bu qollarım üstündə mən öləm. Mənə baxdır, başlıq eləmə. Eşidən olar. Az qo, eşitsinlər. Axçı, beş gün dünyadır, ye iç, kef elə. Özündə nə istəyirsən onu elə? İstəyirəm bu şampanskini tökün bir adamın başına. Az, özün bir. Onsuz da bütün Riganın meyvelini alacağım sən. Hə, elə Bakıda qoyub gəldiyin arvat da onu deyir. Gördün? Dargi draugi, lai jums vienmər būtu daudz laimes. Un, lai nekad star tautām nebūtu kā. Spasiba! Gilda gətirdilər sizə, ye! Aman olsun, ay xala! Dayı, mən gedimlə. Hə? Nədir? Deyirəm da, mən gedim. Hara? Hə, get, get. Fürzən qızını da arxayın elə ki, Zübeydə xala heç kimə heç nə deməyəcək. Yaxşı, sağ ol. Çox sağ ol. Maladis. Kızlar, gidek gören olur.
yanıma geldim, beye kulağı asacak. Mənə bax, Zübeydə, bəs sən nöş görmürsən, hə? Nöş görmürsən, görmürsən o səni istəyir, körsən, nöş özvə bir gün ağlamırsan. Nə olar tələb olanda, biraz döz də, oxuyub qutarar, küviz dişləyərsiniz, bir tərd olanarsınız. Elə bilirsiniz, bu ərlərini, atalarını, qardaşlarını gözləyənlərin qarşı tutmayacaq bizi. Müharibə gedir, cəmal bir tükə çörək qabub yiyə bilmir, amma biz kefdəyik. Qızıldış adlın puluna, oğraş ministridi birin puluna, ağakərin puluna, kef çəkirik, marujna yiyirik. Elə bilirsiniz, həmişə belə olacaq. Yox, vallah bir gün bunlar hamısı gəlib töküləcək bizim burnumuzdan. Ay, sən laf müəllim kimi danışırsan. Ay, demə, ay, demə, səni məcbu eləyən var. Sən niyə gündə birinin pulu ilə marujna yiyirsən, perujna yiyirsən, kef edirsən? Get, sən də acından köpük qız, qara çörək idə. Ac gözlüyümə görə, tamahıma görə. Başına dəysin bu marujna qızıl dişi. A, dələ olmuşsan, axçı. Dələ olmuşsan, get dəlixanaya. Sən niyə gülürsən, buna bir bax. Atamın əgünə qoydur. İndi südənin Axşamı xeyir. Nisə? Nə oldu? Qorxma. İşlər düzəlib. Yox, ha? Hə? Daha heç kimə heç nə deməyəcək. Sən də ona inanırsan. Bir dəfə da toyuq apardım ona. Nə olar? Toyuğu yiyəcək, onun da üstünə qoyub hamıya deyəcək. Deməz. Deməz? Zübeydə ya, Zübeydə deməz. Ondan pis adam yoxdur, deyirlər dünyada. Nə bilim, belə bir səhər idi. Yazığım gəldi ona. Adam tapdın yazığın gəlməyə, güya bilmirsən, evində min oyundan çıxırlar. Danışdıqlarını eşitsəydin, deyir 5-6 yaşından yetim qalıb, tək qız uşağı. Bir gün çörək tapanda 10 gün tapmayıb. Sonra da kimsə aparıb onu şəhərə. Aynısı, harada qaldın? Gəlirəm. Mən getdim. Get, ha. Fikir eləmə. Çox sağ ol, Agil. Allah sənə canını sağ eləsin həmişə. Sağ ol. Heç nədən qorxma. Sındır, sındır. Nəş sakit oldun. Hara həşir qopar. Lap xoruz kimi banla. Yığ cəmatı bura. Qoy tökülüb gəlsinlər. Ağabacı da gəlsin. Görsün ki, oğlu səni mənə rüsvət gətirib. Sən niyə yatmırsan? Ay Allahın heyvanı. Sən ki adam deyilsən. Günlərin gəlib keçə, bir-bir gözümün qabağından.
daş axtarasan ki, başıva çırpasan, gece gündüz Allah'tan ölüm arzulayasan. Gör ne entikadi. Vermeseydi yüzüne de bakmayacaktım o kızıl dişin. Sen de yaman şey sana Lotu. Bunu benden helvettir Daniye alıpmış. Neçe günde aktarır onu ama tapa bilmir. Ben de yerini demirim. Ah Şican, Durdana indi bizimle plov yemir ki bığı yağa batar. Ne oldu indi Durdaniye? Ah güne çıktı. Gidip girip fabrika ki ben kesini yaşayacağım. Bəxtəvər olub indi. Ağaz yanından ötmək olmur. Nöyt iyi verir. İndi biz de gidip nöyt iyi verək. Ah, sen özünden niye çıkırsan? Niye istənirsən? O vabşi biraz dalıydı ha. Dəliydi? Dəliydi? Dəliydi. Ağcı ne olub sana ha? Heç. Necə yani heç? Gözümün yaşı niye tökürsən? Rosa. Ne olub ağcı? De sözümü de, boşalt da yüreği. Çıkıp gideceğim. Oy ağacı. Gideceksen? Ara gideceksen? Benim gitmeye yerim var. Yer tapılar. Daha böyle yaşayabilmirim. Bacağımıra baş götürüp gideceğim. Ağacı sakin ol, deli sen, ne sen? Gül kimi kızsan. Pis dolanırsan beyan burada, yoksa Durdana yoldan çıxarıb səni. Ne inirdik ona, çörek verirdik de. Biz ne eləmişik, üzdə eləmişik, gizlində heç bir şey eləməmişik. O bizim dalımızı alıb verənlər var ha. Vallahi gizlində min oyundan çıxırlar. Ha, buna bak, dalinin biri dali. Ne olub sana, özü görünə günə salmışsan. Sakit ol, sakit ol. Ah, maşallah, maşallah. Az beş günlü dünyadır, ye, iç, kefələ. Kimdi? Gel görüm içeri, kapı açıldı. Uy. Buyur. Hoş gelmişsin, hoş gelmişsin. Keç, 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 matağı. Keç, utanma. Az Zübeyda, gör bize kim gelir. Az bu ne geçer kızdı, az bu ne güzel kızdı. Otur. Otur, atarım. Yaxşı, de görüm sen kimsen? Şefika. Uy yaxşı, Şefika olanda ne olar ki? Ne istiyorsan? Lavdı diyesen. Haa, belki Kızıldış gönderip seni, ha? Yok, ben öyle adamlar tanımıram. Aa, öyle adamlar yani, nece adamlar ağız? Oh, ahçı. Tanıdım bunu, tanıdım. Ağız bu bilirsen kimdir? O tarçalan oğlan var. He, Zakir'in başçısı sen eler mi ya? Hayrola, bir sözün var de. Üreğimizi çekme. Sözün yoksa neş gelmişsin bura? Ağız, belki bizimle padrik olmak istiyorsan he, Martağı? Hayır. Bes ne istiyorsan? Kardeşimle işiniz olmasın. Ben senin kardeşinle ne işim ağız? Ben senin kardeşim hiç. Salam da verdirem. O seni sevir. İndi sen, kardeşimin elçiliğine gelmişsin benim için. Ay yaktan beri. Yok, Zakir sizin tayfız değil. He, az gördün, bu utancak, bu terbiyeli kızın dilini. Biz kimiş beyim ağız? Özünüz bilirsiniz. Neyi bilir, yayla çer. Az kıskanır ya senin kardeşini. İstemir bir başka kız sevsin onun kardeşini ya. İsteyir beni bunun kardeşi. Ben ne ineyim? Özüme kislata töküm. He? Sen nenem aile çer. Gedimiz gözümü yandırın. He? Sen nenem. Azele buna göre gelmişsin. Yok, Zakirsin tavuz dör. Onunla işiniz olmasın. Vay vay, yandırdı töktü bu leçer beni. Ağız,
Sen o kardeşimin cibinde sıçan oynayır. Benim onun ne hakkı hesabım he? Ben ne güne kalmışam ki? Senin o lütkum kardeşime baş koşum he? Sen nenem. Ay ayakçı biz de İskender. Dayan Roza değme ona. Elçilikte yeri, boş kalkmaz da. Bu koftanı başka kahpecim almışlar ben kapatamışam. Görünür senin sıkatin yumuş. Diyan! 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 Az Diyan! Benim adımdan kardeşime de ki, onun derdinden deli divaniyem. Hele ölsem de, kalsam da, ancak onu ele gideceğim. Bir de ki, benim ondan başka bu dünyada isteklim yoktu. Yoktu isteklim. Evet, kül senin de, senin getirince kardeşimin de başına. Gel, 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 sizin kimi rüzgarlara kısmet olacağım! Cemaatten ayıp da bestin! Tüpürüm! Tüpürüm cemaatin yüzüne! 15 yaşında kız uşağını, yorgan döşeylerine salında, bes bu cemaat ayıp bilmirdi, he? Cıngırımı da çıkarabilmirdim. Hara gitseydim, hara şikayet eleseydim, kulak kızıdı deyip ağzımdan vuracaktılar. Bes onda bu cemaat ayıp değildi. Bes bu cemaat ayıp bilmirdi. Besti, işitirler bizi kanar salma, besti, besti! Cehennem işitsinler! Dahi bundan artık meğer ne diyecekler? Zakir'in ölüm haberi gelip. Hiç ne deme. Rosa. Bir ümidim var idi. Sen niye ağlıyorsun? Sana yazdığım gelir. Thank you.
Zibeydə, ürəyimin ən dərin güşəsində bəslədiyim əskər salamımı sənə yetirirəm. Yəqin məndən məktub aldığına təəccüblənəcəksən. Düzünü deyim ki, yazmaq istəmirdim. Amma yarım saat bundan qabaq, güllə yağış kimi üstümüzə yağanda bildim ki, gərək yazam. Adam bu güllə yağışının altında olanda hər şeyi yaddan çıxarır. Bütün pisliklər yaddan çıxır. Ancaq yaxşı yadda qalır. Sən məni istəyə də bilərsən. İstəməyə də bilərsən. Ancaq özünü istə. Nəsihət eləməyəcəm sənə. Zakir. 12 dekabr 1944-cü il. Allah'ın heyvanı. Hamı gedər quş gətirər. Çoxqulun boy quş gətirər. Bir elə dəli toyuğum çatmırdı. Bir elə dəli toyuğum çatmırdı. Nəsi? Nə də? Gədə? Qoy bu sırağı yandırın bu saat, gəlirəm. Ay kişi, Əmir Fəzdə qulaq qıymışı. İşit nəyə də gərəkdir, ayar, bak, gəl, yıxıl, yat. Yə, bak, dur. Mən bunları çoxdan tanıyorum. Ata-babadan fayton sorurlar. Kəsib adam da. Ha, buraya yiyorum. Eşi, ben dedim de, aktarmağa değmez. Ha? Ne oldu? Zibir, el vakitte. Ay,
yazığın ne var ki? Bu faytonsundan başka daha kim var bu kentte? Ne bileyim, siyahıya bakmak lazım da. Özüm yaman pis hiss eliyorum. Bu gecelik bəsdir. Bu arvat maşına otursun. Gideyim. Biraz elli tepen de. Siz yola düşün, ben faytondan gelirim. Yolda ehtiyatlı olun. Ay, kişini aktarırsan. Papağım, papağım benim hara düşü be. Eşi papağı neyirsen, daha bundan sonra papağ senin neyine gerek de. Dur, sür gedek. Sür gedek derim sana. Sür, sür. Ha ha ha!